Sonda futbol sevərlərin diqqətinə bir məlumatı çatdırırıq. Belə ki, futbol üzrə Azərbaycan 1-ci divizyonunda 10-cu tura yekun vurulub. Son oyun günündə 4 qarşılaşma keçirilib. Turan Tovuz Rəvan oyununda hesab açılmayıb. Qaradağ Lökbatan Lokomotiv 1-i minimal hesabla məğlub edib. Lider Neftçala isə Şahdağın müqavimətini qıra bilməyib. 1-1. Günün ən bol qollu oyun isə Energetik Cüəzzən maçında qeyd alınıb. İndi həmin oyundan hazırlanan sujet izləyək. Mingəçevirdəki Yaşar Məmmədzadə adına stadionda Energetik komandası Qazağın Gözən klubunu qəbul etdi. Sahib Qocayevin rəhbərliyi etdiyi komanda oyuna daha yaxşı başladı. 8-ci dəqiqədə hesab açan Samir Əliyev 32-ci dəqiqədə dubl edərək Energetikin üstünlüyünü 2 topa çatdırdı. Qazaxdan olan futbolçular özünə gəlməmiş, 35-ci dəqiqədə daha bir topu qapılarında gördülər. Bu dəfə Elvin Əlizadə yerli azərkeşlərin alqışlarını qəbul etdi. Mingəçevir komandasını təmsil edən Əsgər Nəbiyev 55-ci dəqiqədə 4-cü topu qonaqların qapısından keçirdi. Bu, görüşdə vurulan sonuncu qol oldu. Bununla da Energetik böyük hesablı qələbə qazanaraq 11-ci pilləyə yüksəldi. Komanda bugün çox gözəl oynadı. Buna verilən, bəli, verilən tapşırıq hər bir futbolçu yerinə yetirdi. Ancaq yenə deyirəm, biz səhvlərimiz var. Səhvlər, nöqsanlar var. Ancaq bugünkü oyunda verdiyim tapşırığı futbolçularım hamısı yerinə yetirdi. O səhvlər də indi oyunu təhlil eləyəndə deyiləcəkdir. Energetik komandasının növbəti oyunu Rəvan klubu ilə olacaq. Elnar İbrahimova, Fərux Qurbanov, Sənan Səlimov, Mingəçevir.